Tovuz'da 75 yaşlı kişi minaya düşüb. Bugün saat 8 radələrində Tovuz rayonunun Əlibəyli kəndi ərazisində mina partlayışı baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan Muğan TV-yə verilən məlumata görə, kənd sakini 1948-ci il təvəllüdlü Abdulla Ələsgərov malqaranı otaran zaman qadağan olunmuş əraziyə keçib və nəticədə mina partlayışı baş verib. Hadisə barədə Tovuz rayon polis şöbəsinə məlumat daxil olub. Məlumata görə dərhal polis əməkdaşları hadisə yerinə gələrək Ələsgərovu xəstəxanaya çatdırıblar. Xəstənin vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma davam etdirilir.